istəyən kişi bir bacına olması dur lazım ki, onu bataqdan çıxarsın da. Yəni, birinci zövcə, yox, qarşısı, yox, sən alsan, mən özüm öldürəcəm, ya boşanacağım. Belə şey qadınlara deməsin, düzgün ya, düzgün deyil. Bax, yəni, burada, burada ondan da daha mühim məsələyə toxunacaq. Əgər bir kişi ikinci arvadı almaq istəyirsə və bunu birinci zövcəsi biləndə deyirsə ki, sən onu alsan, mən özümü öldürəcəm, mənası odur ki, bu kişi zövcəsinə din əlim öyrətməyib. O qadın bilmir ki, intihar etmək olmaz. Ona görə o saxlasın, qadını o fətvanı öyrətsin, ondan sonra. Allah-u Alim.